Kürdəmirdə avtomobil qəzası baş verib. Hadisə Bakı-Qazax yolunun rayonun Sığırlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, sürücü Kürdəmir rayon Atakişili kənd sakini 33 yaşlı Sərxan Kərimov Nissan markalı avtomobillə Kürdəmir istiqamətində hərəkətdə olarkən idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq su kanalına düşüb. Hadisə zamanı sürücü Sərxan Kərimov, həyat yoldaşı 25 yaşlı Samirə Kərimova və övladları 2 yaşlı Aylin Kərimli və 1 yaşlı Cəlil Kərimli müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb. Hazırda faktla bağlı araşdırma aparılır.